Milli komandanın Haiti və Belarusa məğlubiyyətlərində tək günahkar meydanda olan futbolçular deyil. Ümumiyyətlə Azərbaycan futbolunun bu gündə olmasında ən axırıncı günahkar onlardır. Tənqid olunmalarına əsas səbəb isə məğlubiyyətlər yox, baş verənlərə vecsiz münasibət göstərmələridir. Mikrofon önünə keçib milliyə görə əsəb xəstəliyi tapan minlərlə azarkeşdən üzr istəmək cəsarətinə, böyüklüyünə sahib olmamalarıdır. Axı yekunda meydanda ən pis halda mübarizə aparmalı, döyüşməli olan futbolçulardır. Bəs əsl günahkarlar kimlərdir? Təbii ki, ölkə futboluna cavabdeh olan AFFA mənsubları. Federasiyanın köhnə rəhbərliyi 15 il Azərbaycan futbolunun anasına ağlar qoydu. Elxan Məmmədov və dəstəsi əlindən gələn pisliyi əsirgəmədi. Qüsurlu sistemin çürük barları bugün zəfər qazana bilməz. Hər keçən gün daha da dibə gedirik. Cırılaşırıq, cılızlaşırıq. Cırtdanlar ölkəsi deyilik. Amma milli komanda tam da cırtdanlar kimi çıxış edir. Yararsız sistemin cır məhsulu ilə milli başqa necə olmalı idi ki? Son 15 ildə bölgə klubları bir-bir sıradan çıxarıldı. Ayaq üstə dayanan Bakı və Bakı ətrafı klublar Fatu dur, Fatu otur təfəkküründə idarə olundu. Heç bir məntiqə sığmayan anormal qərarlar verildi. İnkişaf üçün zidd olan nə varsa həyata keçirildi. Futbol ictimaiyyəti danışmaqdan yoruldu ki, uşaq futbolundan başlamaq lazımdır. Təməldə ciddi problemlər var. Akademiyaları Lənkəranda, Bakıda, Gəncədə açmaq əvəzinə gedib Almaniyada yaratdılar. Bu da nəticəsi. Təkcə əsas milli Belarusa uduzsa dərd yarıdır. 17 yaşlılardan ibarət futbolçularımız da son bir həftədə 2 dəfə Belarusdan olan həmyaşıdlarına məğlub olub. Hər iki halda da 0-3 hesablı nəticə qeydə alınıb. Deməli, fəlakətin miqyası daha böyük, daha dərindir. İllərdir bar-bar bağırırıq ki, Azərbaycan millisinə Azərbaycanlı məhdilər lazımdır. Heç bir iş, sistem, material yoxdursa, milyonları havaya sovurub əcnəbiləri Bakıya dəvət etməyin nə mənası var? Yerli mütəxəssislə ən azı daha döyüşkən, mübariz, milli görə bilərik. Nəticələr də ən azı gəlmələrdən pis olmayacaq. Yerli deyəndə İlxan Abdullayev, İlham Yadullayev kimilərin karusel kimi aşağı yaş qruplarında fırlanmasını nəzərdə tutmuruq. Heç yerdə dişə batacaq uğuru olmayanlar illərdir millinin mətbəxində gün keçirir. Olan isə Azərbaycan futboluna, Azərbaycan balalarına olur. Axı bizim Premyer Liqada təcrübəsi olan, Qarabağ Akademiyasında yaxşı işlər görən Avtandil Hacıyev, Zirə Futbol Akademiyasında çalışan digər elita təcrübəsi olan Zaur Həkimov, öz əməyi ilə Sumqayıtda əvəzedici komandadan əsas komandaya kimi yüksələn Vaqif Cavadov kimi işləmək həvəsi ilə alışıb yanan istedadlı məhdçilərimiz az deyil. Elə bugün bütün aşağı yaş qruplarında günlük keçirənlərlə yollar ayrılmalı, vakant postlar isə adını çəkdiyim, işi ilə özünü təsdiqləmiş peşəkarlara həvalə edilməlidir. Bugün Ayxan Abbasov bir həftədə gənclər millisində fərq yarada bilirsə, demək ki, bunu digər yaş qruplarında və əsas yığmada da etmək olar. Amma ölkə futbolunun qanına susayanlar çox sadə həqiqəti qəbul etmək istəmir. Hər dəfə əks qərarlarla yadda qalmağı seçirlər. Baş verənlərdən həzz almaq havası zay təfəkkürlərinə hakim kəsilib. Qurban Qurbanovun milli komandada işləməsinə AFFA-nın binasında oturan qara qüvvələr mane oldu. Əvəzində bəhbəhlə gətirdikləri Nikola Yurçeviç, Canni Debiyazi kimilərdən millimizə haray olmadı. Milyonları havaya sovuran, ölkə futbolunun altını üstünə çevirənlər sonda da əl-qolunu yanına salıb heç nə olmayıbmış kimi çıxıb getdilər. Ötən ilin aprel ayında Rövşən Nəcəf AFFA rəhbərinə hakimiyyətə gələndə ümid etdi ki, bəlkə bu dəfə Azərbaycan futbolu ağ günə çıxar. Eyni səhvlər təkrar edilməz. Təəssüf ki, adlar dəyişdi, təfəkkür yox. Düzdür, arxada qalan 15 ildə futbolumuz elə ağır müsibətlər görüb ki, şokdan ayılması üçün hələ uzun illər lazımdır. Bunun üçün yeni strategiya üzərində iş gedir. Gələcəkdə hansı qərarlar veriləcək? Nəticələr necə olacaq? İndidən demək çətindir. Gözləmə mövqeyindəyik. Amma indiki halda bəzi addımların şərh edilməsi yerinə düşər. Məsələn, milli komandalarla bağlı yanlış yanaşma ilk gündən olduğu yerdən davam etdirildi. U21 millisi xaric, digər yaş qruplarında tanış təyinatlara şahid olduq. Əsas millidə isə əcnəbi sevgisi bitmədi. Bu dəfə Avropa çempionu Fernando Santuşu gətirdilər ki, dərdimizə dərman olsun. 6 ayda baş tutan 8 görüşdə alınan 7 məğlubiyyətin dili olsaydı, Santuşa da bir quş deyərdi. Ay Allah, biz dərdimizi kimə deyək? Kimdən imdad umaq? Azərbaycan futbolu eynən bizim kimi çarəsiz, əlacsız görünür. Bəlkə də çoxdan ölüb. Bir dəfəlik dəfn edəni yoxdur ki, yoxluğu ilə hamımız barışaq. O da rahat olsun, biz də. Ötürməsi də eqal deyil, Cəfər Gülün cərbəyə qapı qarşısına ötürmə